Salam dəyərlı abonentlər. Hər birimizə məlumdur ki, bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən 3-cü qrupların qəbul imtahanı keçirildi və qəbulda A variantı üzrə istifadə olmuş testlərin izahını verməyə çalışacağam. Başlayaq testlərin izahına. 31-ci test. Böyük Britaniyanın 2-ci Dünya müharibəsindən sonrakı dövr tarixinə aiddir. 1. Atlantika Xartiyasının imzalanması. Atlantika Xartiyası ümumiyyətlə 1941-ci ilin avqustunda imzalanmışdır. İngiltərənin baş naziri Winston Churchill və ABŞ prezidenti Franklin Roosevelt arasında. Bu da dünya müharibəsi dövrünə aiddir, hətta əvvəlinə aiddir. 2. Falkland böhranı. Falkland böhranı 1982-ci ilə aiddir və Arjantinanın Böyük Britaniya mxsus Falkland adalarına qoşun çıxarması ilə başlamışdır. Yəni burada 2 uyğun On sterin İrlandiya ilə birləşmə uğrunda mübarizəsi bu e, belə deyək 20-ci əsrin 60-cı illərin sonunda başlanmışdır. Yəni 2 3 e, düzdür və Evian sərişinə baxaq. 4-də Evian sərişi isə 1962-ci ilə aiddir. Bu da Fransanın Əlzazarın müstəqilliyini tanımasıdır. Ona görə burada 1 4 uyğun gəlmir və 2 3 uyğundur cavab A variantı. 32-ci testə baxaq. Uyğunluq gözlənmişdir. Məzəddəklər hərəkatı başlanmışdır. 6-cı əsrin 80-ci illərində. Xeyr, məzəddəklər hərəkatı 481-529-cu illərə aiddir. Bu da 5-ci əsrin 80-ci illərində başlanmışdır olsaydı doğru olardı. Amma bura da 6-cı əsrin 80-ci illəri verir. A variantı doğru deyil. Amid döyüşündə Bizansa qarşı vurışurdu Alban hökmdarları. Deməli, urnaır vuruşub Ə deməli Sasanilərlə birlikdə Romalılara qarşı amit döyüşümdə amit döyüşü 369-cu ildə baş vermişdir. Bunu hər birimiz bilirik. B variantda doğru deyil. Yəni burada Bizans qoşunları vuruşmamışdır. Ümumiyyətlə Bizans imperiyası yaranıb 395-ci ildə, ə, deməli Roma imperiyasının parçalanması nəticəsində Şərqi Roma, Qərbi Roma yaranır. Şərqi Roma da bir ikisi Bizans imperiyasıdır, amma amit döyüşü baş verəndə Roma imperiyası halında idi. Yəni bölünməmişdi. B variantı da uyğun deyil. C variantına baxaq. Girdiman vilayətində məskunlaşmışdı türk mənşəli sabit tayfalar. Bəli, bu doğru variantdır. Digər variantlara da baxaq. Sasani şahı 1-ci Xosrovla müttəfiqə əlaqə saxlayırdı. Alban hökmdarı Asuagen səhvdir. Ümumiyyətlə Asuagen 5-ci əsrdə hakimiyyətdə olub. Şapur isə 1-ci Şapur isə 3-cü əsrdə hakimiyyətdə olmuşdur 241-272-ci illərdə. Məzdəklər hərəkətini yatırmışdı Sasani şahı 1-ci Xosrov. Xeyr. Ümumiyyətlə Məzdəklər hərəkəti 5-9-cu ildə yatırılıb. 1-ci Xosrov Ən şavan isə 531-179-cu illərdə hakimiyyətdə olmuşdur. Bundan əvvəl Qubadın dövründə yatılmışdı. Burada doğru variant C variantı. 33-cü testə baxaq. Şah birinci Abbasın hərbi inzibati islahat keçirməkdə məqsədi. Burada doğru variant A variantıdır. Səfəvilərin itirilmiş ərazilərini geri qaytarmaq, sarsılmış qüdrətini bərpa etmək. Digər variantlara da baxaq. Ordunun yalnız qızılbaş tayfalarından seçilməsini təmin etmək və sayını artırmaq yanlış variantdır. Qızılbaşların təkbaşına silah gəzdirmək hüquqlarını təmin etmək bu qadağan edildi, səhvdir. Ordunun yalnız kəndli təbəqəsindən seçilməsini və sayının artırılmasını təmin etmək. Bu da doğru variant deyil, yalnız kəndli təbəqəsindən seçilmirdi. Təhə başçılığında erslilik prinsipin tətbiqi, xeyr, burada erslilik prinsipi daha çoxulundu və təhə mütəxərrifliyi prinsipi əsasında tətbiq olunduğu ona görə də doğru variant buradadır. A variantı. Qeyd edək ki, Şahrinca Abbasdan əvvəl Xodabəndan dövründə bir sıra ərazilər itirilmişdi və Safav dövlətində qüdrət zəiflənmişdi ki, buna görə də Şah Pincabab Sərvinzbad islahat keçirtdi və dövləti gücləndirdi. Cavab A variantı. Növbəti testə baxaq. Eradan əvvəl 4-cü əsrin Yunanıstan və Yunanıstan tarixə aid ümumi cəhət. A variantına baxaq. Roma imperiyası ilə müharibə aparmaları. Qurada e, deməli A variantı doğru deyil. Ümumiyyətlə Roma imperiyası eradan əvvəl 27-ci ildən 395-ci ilə qədər mövcud olub. Ya Yə, yəni bu tarixi bilsək, ona görə e, o zaman A variantı e, doğru götürməyəcək. A variantı sıxılır. E, B variantı Makedoniya dövlətinin hərbi yürüşünə məruz qalmaları. Bəli, 4-cü əsrdə e.s.ə.n. eradan əvvəl 327-ci ildə e, İskəndərinin yürüşünə məruz qalıb. Yunanstanda eradan əvvəl ə deməli ə, belə deyək Xeroniya döyüşü deməli nəzərdə tutur 38-ci ildə. Bu da Makedon İskəndərnin atası Filippin dövründədir. Hətta Xeroniya döyüşü ilə də Yunan şəhər dövlətlərinin azadlığına son qoyuldu. Digər variantlara baxaq. Həmannükumdarı birinci Dara yürüşləməraz qalmalar. Ümumiyyətlə birinci Dara 6-cı əsrdə ə, hakimiyyətdə olub. Ə, deməli 5-ci əsrdə yaradandan əvvəl. Ona görə C variantı doğru deyil. İlk dövlətlərin yaradılması hənd standartdan və üçüncüsinin ikinci əsində vahid dövlət idi. E, Yunanstanda da aidd deyil. Dövlətlər e, əslində əvvəl var idi Yunanstanda. Sparta dövləti e, və Afina şəhər dövləti. E, deməli, D də uyğun gəlmir. Bizansla müharibədə qələbə qazanmaları, bu da Bizans qeyd etdiyimiz kimi 395-ci ildə yaranır. Bu da bizim yerdə. Bura da doğru variant B variantıdır. 35-ci testə baxaq. 1932-ci ildə Millətlər Cəmiyyətinə qəbul olunan dövlət. Burada söhbət ə, Osmanlı ə, belə daha doğrusu Türkiyədən gedir. Bu da cavab 5-dir, B variantı. 2 Fransa, 4 İngiltərə, 3 Almaniya. Almaniya 1926-cı ildə qəbul olunub, bir də isə Rusiya 1930. Deməli, 4-cü ildə qəbul olunub, amma Türkiyə isə 1932-ci ildə cavab B variantı. 36-cı testə baxaq. 20-ci əsrin 50-ci illərinin ikinci yarısında Sovet Azərbaycanında oyanan milli dirçəliş meyllərinin qarşısını almaq məqsədi ilə görülən tədbirlərə aiddir. Deməli variantlara baxaq. İlk öncə Ermənistan SSR rəhbərliyinin ilk dəfə Dağlıq Qarabağın Azərbaycanlılardan alınıb onlara verilməsi məsəsinin qaldırılmasına şərait yaradıldı. Bu yanlış cümlədir. Bu lap əvvəllər mövcud olmuşdu. 2000 hektardan artıq Azərbaycan torpağının Ermənistan SSR-ə verilməsi haqqında qərar qəbul edildi. Bu Ə deməli 1938-ci ilin mayın 5-də qərar qəbul edilmişdi. Heydər Əliyev hakimiyyətə gələndə 1969-cu ildə bu qərar ləğv olundu. Yəni Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə. B variantı da doğru, doğru deyil. Azərbaycanlıların Ermənistan SSR-i, yəni Qərbi Azərbaycan ərazisindən kütləvi şəkildə deportasiya prosesi başa çatdırıldı. Bu 1991-ci ilin avqust ayında olmuşdur. Rus əsgərlərinin köməyi ilə Sonçu növbəti kənd boşaldıldı və beləliklə deportasiya başa çatdırıldı. C variantı da uyğun deyil. D variantına baxaq. Ermənistan SSR-dən, yəni Qərbi Azərbaycandan Azərbaycanlı əhali Azərbaycan SSR-in Kürarası ovalığına köçürülməsi. Bu da Kürarası ovalığına köçürülməsi 1947-ci ilin dekabr ayının 23-də SSR Nazirlər Sovetinin verdiyi qərarla qəbul edilmişdir. Amma E variantına baxaq, yəni bura da doğru variant. E variantıdır. Ermənistan SSR-də fəaliyyət göstərən pedaqoji institutun Azərbaycan bölməri bağlandı. Bu da İmam Mustafaevin rəhberlik dövrünə düşür. Azərbaycan sər rəhberlik dövrünə düşür. E variantı. 37-ci testə baxaq. Burada məntiqi ardıcıllığı tamamlayın. Bu tipli testdir. Makedoniya imperiyasının parçalanması, Ərədən əvvəl 323, Atropatena dövlətinin yaranması və üçdə olan məntiq ardıcıllığı Azərbaycan da vahid dövlətin yaranmağa başlaması. Bəli, burada doğru variant A variantıdır. Digər variantlara baxmayaq. Ə, çünki ə, belə bir cümlə keçir dərsliqdə Albaniya və Atropatina dövlətlərinin yaranması ilə Azərbaycan da vahid türk xalqı yaranmağa başlandı. Doğru cavab A variantı 37-dən. 38-ci test. Şeyx Cunit məqbarəsinə və Bakının Şeyx Darvazlarına aid oxşarlığı. Burada A, B, D və E variantları uyğun deyil. Ə, deməli 16-cı əsra aiddirlər. Bəli, burada tək doğru variant C variantıdır. 39-cu test uyğunluğunu müəyyən edin. Osmanlı dövləti, deməli, 14-cü əsrin ikinci yarısı, birinci xanada və ikinci xanada 15-ci əsrin birinci yarısı. Bu tipli testlərdə diqqətli olmaq lazımdır. Deməli, A-ya baxaq. Çirmən döyüşündə Orxan Qazının qələbə qazanması. Ümumiyyətlə Çirmən döyüşü 1371-ci ildə baş vermişdir və burada Birinci Murad döyüşmüşdür. Orxan Qazi bu döyüşdə iştirak etməmişdir. Orxan Qazı Maltapə döyüşündə iştirak etmişdir. Deməli, A variantı çıxılır. Ə birinci Muradın Serbiyanı əsas salması. Bəli, bu Serbiyanı əsas salması ümumiyyətlə Çirmən döyüşü ilə indi 1B. Bursa şəhrinin fəth edilməsi. Bursa şəhəri 1326-cı ildə fəth edilib, 1329-cu ildə paytaxta çevrilib, ikinci yarısına düşmür, birinci yarısına düşür. Deməli, A və C ə, rol oynamır, B aittir. D-yə baxaq. Qaraqoyunlu Qara Qızılcın himaya edilməsi. Ümumiyyətlə ə deməli 1094-cü ildə Bağdad döyüşü baş verir. Bağdad döyüşü Teymurlarla müttəfiqlər arasında, yəni Cəlarilərlə və Qaraqoyunlar arasında baş vermişdi və Cəlari və Qaraqoyun qoşunları məğlub olmuşdular. Və bunlar da ildırım bəzdə sığınmışdılar. Osmanlı dövlətində bulara himaya edirdi, yəni birinci Bəyəzət. 1-ə B-dir. İkinci xanaya baxaq. 15-ci əsrin birinci yarısı. Teymurlarla mübarizə aparılması. Bəli, 1422-ci ildə Ankara döyüşündə Əmir Teymur Osmanlılar üzərində qələbə çaldı. A variantı uyğundur. Birinci bəyəzdin Bolqarıstanı birləşdirməsi, deməli bu 1096-cı illik polo dövrünə aid deyil, 14-cü əsrin sonlarıdır. Uzun Həsənlə mübarizə aparılması bu 1461-dən sonrakı tarixdir. Bu 2-ci yarısına düşür və Misrin təbə edilməsi 1108 1-ci sələvin dövrünə aiddir. Deməli ikidə də A variantı, 1 B-dir, 2 A. Doğru cavab E variantı. 40-cı testə baxaq. 17-ci əsrin sonu, 18-ci əsrin əflərində Safavi dövlətinin aidiyə mücahid uşanın Qarabağ bələdiyyə mərkəzi olması yanlış. Osmanlılarla sülh müqavilələrinin imzalanması ümumiyyətlə 17-ci əsrin sonunda Osmanlı ilə sülh müqaviləsi imzalanmamışdır. 17-ci əsrdə yalnız qəss şunsluluqla bitdi. 18-ci əsrdə bir də belə deyək, 2-ci rübində imzalanmışdır. Məsələn Kırmaş sülhünü götürək, Bağdad sülhünü götürək. AB rol oynamır, yanlış variant. C variantına baxaq. Xidmət müqavimdə yalnız sorğuya torpaqların verilməsi. Xeyr, Türp torpaqlar da var idi. D variantı izbat cətdən bərlərlərə bölməsə. Bəli, doğru variant D. E variantına baxaq. Məhdud şah hakimətinin mövcud olması ümumiyyətlə səfəvilər dövlətində hökmdar qeyri-məhdud hakimətə malik idi. Cavab D variantı. Deməli, 40-da D. 41-ci testə baxaq. Xəzərin Gəncəvə və Bakı dövlətlərinə aid mücəhhətlər müəyyən edin. Deməli, ikinci hökumət kabinetinin fəaliyyət göstərməsi. İkinci hökumət kabineti 1918-ci ilin 19 iyunundan 1918-ci ilin 7 dekabrinə qədərdir. Burada həm Gəncə dövrünə, yəni ümumiyyətlə Gəncə dövrü 14 iyundan sentyabr ayının 17-sinə qədərdir. Sentyabr ayının 17-sindən sonraki dövr isə Bakı dövrüdür. Bir uyğun silahlı qüvvənin yaradılması istiqamətində tədbirlərin görülməsi. Bu da doğru variantdır. Yəni həmin hökumət dövrlərində, ə, belə deyək, kabinetlər dövründə yaxud da həmin o şəhərlərin paytaxt olduğu dövrdə silahlı qüvvələrin yaradılması istiqamətində tədbirlər görülmüşdür. Parlamentin fəaliyyət göstərməsi. Parlament fəaliyyətə başlayıb 7 dekabrda. Bu da ə, Bakı dövrünə düşür, Gəncə dövrünə düşmür. Deməli 3 çıxılır. Məclislər məclisinə seçicilərin keçirilməsi. Ümumiyyətlə məclislər məclisinə seçicilərin keçirilməsi haqqında qərar eee 1919-cu ilə aiddir. Bu Bakı dövrünə düşür və Azərbaycan arasında mövcud olan Sovet hakimiyyət orqanlarına qarşı mübarizə aparılması bu da uyğundur. Bunların ümumi cəhətləridir. Həm Gəncə dövründə başqa hakimsarlar sıxına qarşı mübarizə aparılması, həm də 1920-ci ildə Azərbaycan Kommunist Partiyasına qarşı mübarizə, yəni ona görə də uyğun cavab 1 2 5 E variantıdır. 42-ci testə baxaq. Hadisə nəticə əlaqəsini doğru göstəldiyi cavabını müəyyən edin. Əmir Teymurun 1387-ci ildə Azərbaycanı tərk etməsi nəticə. Təbriz şəhərində əhali Hüseyn Qaldaraq Teymur qoşunlarını məğlub etdi. Yanlış. Hülaqə xanın Bağdadı tutması Abbaslı xilafətini subut etdi. Bəli, Abbaslı xilafətinin subut etməsi 1258-ci ildədir və Hülaq Xan Bağdadı tutdu və Hülaqlar dövlətini yaratdı, yaxud da Elxanlılar dövlətini. 2. İraq səlacı kökümləri Sultan Mahmudun Şirvana yörüşü Didqor döyüşündə Şirvanşahlar səlacılara kömək etdi. Deməli bu doğru deyil. Didqor döyüşü 21-ci ildə baş vermişdir. Nəticəsində Türkiyə Sultanı Əmir dəf edilmişdir güclərlə səlacılar arasında. 3-də uyğun deyil. Sərdur döyüşündə Qaraqoyunluların Təmurlara qalıb gəlməsi, Təmurların Azərbaycan da hakimtinə son qoyması. Bəli 148-ci ildə baş vermişdir. Buna görə də doğru variant 4, cavab B variantı. Qrupsunzu test. Birinci Napoleonun kontinental, yəni qita blokada elan etməkdə məqsədi. Burada doğru variant B variantıdır. Fransadan aslı olan ölkələrin İngiltərə ilə ticarət etməsinə qadağa qoymaq. Deməli, burada dediyimiz kimi doğru cavab B variantıdır. 1806-cı ilin sonlarında Fransa Prussiya ilə kontinental blokada haqqında dekret imzalanmışdı. B variantı. 44-cü test Qarabağ xanı İbrahim Xəlil xanın fəaliyyətinə aiddir. Şəki xanlığının məğlubiyyətə uğradılması yanlış. Rusiyanın himayəsini qəbul etməsi 1805-cü il rəcə müqabiləsi 2. Ballıqay döyüşündə Xaçın Məlikinin təb edilməsi bu Pənahəxərlxan dövrünə düşür, hakimət dövrünə düşür. 1 3 çıxılanda A, B və E variantı gedir, qalır C və D. Yəni şagidlər çıxdaş edəndə cavabları asanlıqla tapa bilər. Qubalı Fətəli Xan hücumuna hücumun qarşısını alması. Bəli, 1880-1881-ci illərdə Qubalı Fətəli Xan Qarabağada hücum elədi, lakin uğur qazana bilmədi. 2, 4 doğru variant. Urmə Xanı Fətəli Xana qarşı yaradılmış ittifaqa qoşulması, bu da uyğun deyil. Cavab D variantı. Növbəti test. Euler Venn diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Babillər hərəkəti, məşrutə hərəkəti. Babillər hərəkəti 1848-52-ci illərə aiddir. Məşrutə isə 1905-1911-ci illərə aiddir. Baxaq. Qacarlar sualəsinin hakiməti dövründə baş verməsi. Bəli, burada ə, deməli Qacarlar sualəsi ümumiyyətlə 1796-cı ildən 1925-ci ilə qədər dövrə əhatə edir. Yəni Babillərlə məşrut hərəkət həmin dövrə aiddir. A ortaqdır. Hərəkətin gedişində şahın məcəlis çağırması ilə balıq qərar verməsi bu müzəffərdin şaha aiddir 1800 deməli 1906-cı ildə. Zəncan şəhərində etiraz çıxışlarının baş verməsi. Ümumiyyətlə hərki hərəkət dövründə cənubi Azərbaycanın bir sıra şəhərlərində azadlıq çıxışları baş verdi, etiraz çıxışları baş verdi. Bu da Zəncan mühüm rol oynayıırdı. Hətta Babil hərəkətində də ən mühüm yer tutan ərazi idi belədir. Etiraz çıxışları baş vermişdi. C variantı deməli oxşar. D variantına baxaq. Hərəkətin gedişində hərbi şura yaradılması. Bu Səltərxana aiddir, yəni məşrut hərəkət dövrü. İlk dəfə qadınlarla kişilərin hüquq bərabərliyi tələbinin rəssülənməsi bu da Babillər hərəkətinə aiddir. Yəni uyğunluğu götürəndə burada 45-də doğru variant C variantıdır. Özünüz, yəni bunlara baxandan sonra variantı müəyyən etmiş olacaqsınız. Cavab C variantı. 46-cı test. Qızıl Ordu dövlətinin mövcudluğu dövründə Azərbaycan. Monqolların ilk dəfə yürüşünə məruz qalmışdır. Ümumiyyətlə Monqolların ilk yürüdüşü 1220-22-ci ilə aiddir. Kəşfiyyat yürüşü bu vaxt ətrafı məlumatı bilirik. Məziyyətlər şərq tərəfindən idarə edilməsi. Bu 861-1027-ci ilə aiddir. Bu uyğun deyil. Atabeylər dövlətinin tərkibində idi. Atabeylər 1136-1225-dir. Deməli, Çar Ələr dövlətinin tərkibinə qatılmışdır 1357-ci ildən 1309-a qədər. Bura da doğru variant D variantıdır. E variantına baxaq. Xarəzmşah Cəlaləddin yürüşünə məruz qalmışdır 1225-1231-ci illər. Burada doğru variant D variantıdır. Çünki Qızıl Orda dövləti 1243-cü ildən yaranıb ta 16-cısının əvvəllərinə qədər. Deməli, Cəlaləldər dövləti Şeyxvez deməli Azərbaycan da hakiməti qurandan sonra ə, deməli ondan dərhal sonra 1359-cu ildə Qızıl Orda xanı Canibey Azərbaycanə gəldi və ə, deməli Həmin o, deməli, bu dövlətin mövcud olduğu dövründə də ümumiyyətlə cərilər dövlətinin tərkibində Azərbaycan qatılmışdı. E, i̇lləri qeyd edəndə D-nin doğru olacağını müəyyən etmiş olacaqsınız. D variantı 47. Xəritədə ştırlanmış ərazinin 8-ci əsr tarixinə aid xüsusiyyətini müəyyən edin. Çox gözəl tərtib olunub bu test. Deməli, burada e, Kordova xilafətinə zərda tutulur. E, İspaniya ərazisi daha doğrusu. Variantlara baxaq. İslam dininin yaldığı ilk ərazi olmuşdur. Xeyr, ümumiyyətlə İslam dininin yaldığı ərazi ümumiyyətlə Ərəbistan yarımadasıdır. Ondan sonra 7-ci əsrdə Əməvilərin hakimiyyəti dövründə, ümumiyyətlə Rəşidə Xəlfələrin dövründə də yaxın ərazilərə hücum edildi. O ərazilərdə İslam dini bərqərar oldu. Məsəl üçün Azərbaycan da. Sonra isə digər uzaq ərazilərə hücum planlaşdırıldı və bu bu haqqda da ətraflı bilirsiz, qeyd etməyəcəm. Burada ona görə A variantı doğru deyil. Müğəndanın başçılığı ilə Xilafətə qarşı xalq hərəkatı Mərkəzi Asiyadadır. 783-785-ci illər B variantı uyğun deyil. Frank hökmdarı Xlodvik tərəfindən ələ keçirilmişdir. Ümumiyyətlə Xlodvik hakimiyyətdə olub 5-ci, 6-cı əsrdə uyğun deyil. Attilanın yürüşlə mərz qalma Attila İrandan daha doğrusu bizim İranın 5-ci əsrdə hakimiyyətdə olub. Bu da uyğun deyil. Ərəblər tərəfindən işğal edilmişdir. Bəli, 711-ci ildə deməli bu ərazi Deməli, tutuldu. E, yəni ki, Ərəblər, Ərəb ordusu, Xilafət ordusu Cəbaltarı boğazından keçdilər, Avropaya daxil oldular, bura İspaniyanı fəth elədilər. Düzü variant E variantıdır. 711-də 8-ci əsrdə. 48-ci test. Bürsəl Cüq və Atabeylər dövlətinin oxşar cəhəti. Deməli, Xarəzmşahlar tərəfindən suqta uğradılması, Xarəzmşahlar tərəfindən suqta uğradılan atabeylər 1225-ci ildə, Selcuk isə 1157-ci ildə suqta uğramışdır. Qiyamlar nəticəsində, isyanlar nəticəsində. Şirvanşahlar dövlətinin ələ salınması. Bəli, bura da doğru variant B variantıdır. Baxın, böyür Selcuk 1066-cı ildə atabeylər də deməli böyür Selcuk alparslan dövründə Şirvanşahları təbii edir. Atabeylər də ə deməli Şəmsəddin Eldərisin dövründə. B variantı doğru variantdır. Qərbi Avropa sarsızlarına qarşı mübarizə aparması bu səlcuqlara aiddir. Bizans imperiyasının hücum edilməsi ümumiyyətlə Bizansla müharibə, məsəl üçün Malazgirt döyüşü səlcuqlara aiddir. Monqolların hücumla məruz qalması Ata bəylərə aiddir, ə, sonuncu Özbəkin dövründə. Burada doğru variant B variantı. 49-cu testə baxaq. Bu da çox gözəl tərtib olunub, həqiqətən. 1-ci Piotrun hakimiyyəti dövrünə aid olanları müəyyən edin. Qərbi Avropaya böyük təsirlər göndərilməsi. 1. İlk öncə qeyd edək ki, birinci Pyotr 1682-1725-ci illərdə hakimiyyətdə olmuşdur. 1721-ci ilinə isə imperator titulunu qəbul edir. Bəlkə də bəzi uşaqlar, abiturientlər bu ə məsələ ilə bağlı çaşqınlıq yaranır, amma nəzərə alın ki, qeyd etdiyim kimi 1682-ci ildə hakimiyyətə gəlir və 1725-ci ildə hakimiyyətdə olub. Hakimiyyətə 1725-ə qədər hakimiyyətdə olub. Amma 21-dən isə imperator titulunu qəbul edib. Ona görə də bir doğru 17-ci əsrin sonları Rusiyanın Qara dənizə çıxış əldə etməsi. Bəzi şagirdlər bunu yazıblar, amma Qara dənizə çıxış əldə edilməsi deyil, Pyotrun hakimiyyət dövründə deyil, Qara dənizə çıxış əldə edilməsi sonrakı dövrlərdir amma 1-ci Piotrun dövründə Baltik dənizinə çıxış əldə edilib. Ona görə də 2 uyğun deyil. Şimal ittifaqının yaradılması. Bəli, 1 3 Dekabristlə Dekabr Dekabr Ösyanın baş verməsi. Nikolay dövründə səhv bu da uyğun deyil. Osmanlılarla portsalın imzalanması 1711. Cavab 1 3 5. A variantı. 50-ci testə baxaq. Neolit və Enolit dövrlərinin ayıxdoxşar cəhətlər. İstehsal təsərrüfatının mövcud olması. Bəli, istehsal təsərrüfatı mövcud olub üstü deməli neolit dövründən sonrakı dövrlər, amma istehsal təsərrüfatına keçinin əsası qoymasa mezolit dövrüdür. Deməli burada 1 metaldan bəzək əşyaların hazırlanması. Metaldan bəzək əşyalar hazırlanıb neolit dövründən başlayaraq, neolitdə yoxdur. Cildən saxsı qabların cəldilməsi. Bəli, ümumiyyətlə saxsı qabla istehsalın neolitdən başlanıldı. 1 3 Oğuculuq və balçının əsas məşğulət sahəsi olması neolit dövrü. Cəmiyyətdə qadınların mövqeyin üstün olması, bəli, üst paleytdən erkən tunca qədər cəmiyyətdə qadınlar mövqeyə üstün olub. 1 3 5. Doğru variant C variantı. 51-ci testə baxaq. 8-ci əsrin ortalarında Abbaslar sualəsi hakimiyyətə gəldikdən sonra vergicilərin miqdarı yenidən artırıldı həm də Sasani dövründə olduğu kimi xəraç məhsul məhsula görə deyil, torpaq sahəsinə görə toplanmağa başlandı. Vergilər ödə bilməyənlərin övladları qula çevrilirdi. Ümumiyyətlə bu Abbaslar sülalətinin ağır vergi siyasətindən söhbət gedir. Variantlara baxanda burada deməli yalnız A variantı uyğun gəlir. Xilafətə qarşı çıxışlar əlbəttə ki Xilafətin ağır vergi siyasəti, məmur özbaşınalığı, deməli, ağır, ə, deməli, xilafətə qarşı çıxışlara səbəb oldu. Bu Azərbaycan da doldu, mərkəzəsasədə də oldu. Nəticədə Abbaslıq xilafəti zəiflədi və həm mərkəzəsasədə, həm də Azərbaycanda yerli feodal dövlətləri meydana gəldi. Ona görə də 51-də mətndən çıxarılmış ə, nəticə sualıdır. A variantı uyğun gəlir. 52-ci test. 1-ci Qarabağ müharibəsindən fərqli olaraq 2-ci Qarabağ müharibəsində. Deməli, Ermənistan hava darlarından dəstək ala bilmədi. Ümumiyyətlə 1-ci Qarabağ müharibəsində dəstək almışdı, eyni zamanda 2-də də almışdı. Amma deməli, bir burada uyğun gəlmir. Azərbaycan ordusu qısa müddət ərzində məğlub edilməz Erməni ordusunun mifini dağıtdı, doğrudur. Yəni 44 gün ərzində Təsəvvür edin, 2 ayda deyil, 44 gün ərzində biz ə, deməli qələbə qazandıq. 2 Rusiyanın yaxından iştiraki ilə atəşkəsə nail olundu. Bu həm 1994-cü ilin mayında ə, deməli atəşkəs Rusiyan vasitəsilə idi, həm də ki, 10 noyabr 2002-də elə məs Rusiyə Ermənistan və Azərbaycan idi. 1-3 uyğun deyil. A, B və D e variantları çıxılır və C variantına baxaq. 2 və 4. Azərbaycan hərbiçiləri Daşaltı əməliyyatını uğurla başa çatdırdılar. Bəli, ə, birinci Daşaltı məğlubəti uğursuz idi, ikinci Daşaltı əməliyyatı isə uğurla başa çatdı. Hətta hərbiçilərimiz heç bir ağır artilleriyadan, haroplardan, təyyarələrdən, qızıldan istifadə etmədən Şuşa şəhərinə daxil oldu və əlbəttə döyüşdə Şuşa şəhərini azad etdilər. Ə, bu da məncə ə, ikinci Qarabağ savaşının kulminasiya nöqtəsi idi. 2 4 dövlətlərdə fərqlərin hərcəslər müxtəlif orden və medallarla təltif olundular. Hər kəy dövrəəttdi. Burada C variantı doğrudur. 53-cü testə baxaq. Açıq tipli testlər. Xəzər xalqanlığı və salarilər dövlətinin tarixına aid oxşar cəhətlər. 10-cu əsrdə sübut etmələri. Bəli, bir doğru. Yəni ki, 965 Xəzər xalqanlığı slavyanların başçısı Svetoslavun hücumunun nəticəsində və salarilər 981-ci ildə 41-də yaranmış, 81-də subut edədir. 1. Ərəb xilafətinin parçalanması nəticəsində yaranmalar. Bu Xəzər xalqanlığına aiddir. Xəzər xalqanlığı 634-cü ildə meydana gəlmişdi. Hələ onda belədir. Ərəb xilafəti zəifləməmişdi. Ondan 2 əsır sonra, ə, 3 əsır sonra zəifləməyə başladı. 1. Bizans dövləti ilə müttəfiq olmaları bu Xəzər xalqanlığına aiddir. Salarlara aid deyil. Slaviyaların hücumla məruz qalmaları. Bəli, Xəzər xalqanlığında slaviyalardan yürüşən məruz qalıb, qeyd etdim. 965-ci ildə Svetoslav Xəzar xalqanının suq dağıtdı. Eyni zamanda da 944-cü ildə Slavyanlar Bərdə şəhərinə hücum edəndə Bərdə salarların tərkibində idi. 14 Əməvlərin hücumuna məruz qalmaları ə, ümumiyyətlə bunlar uyğun deyil. Ə, deməli salarlılara aidd deyil. Ə, deməli ə, Xəzərlər olar. Çünki Xəzar Ərəb müharibəsi olmuşdu. Bu da demə Azərbaycan ondan mübarizə idi. Əməvlərin dövrünə düşür. Hətta Abbasilərin dövrünə. Amma saylara aid deyil. Cavab 1.4. 54-cü testə baxaq. Xronojardcılıq hər il olduğu kimi bu il də qəbulda xronojardcılıqdan sual salınıb. Fransa krallığının yaradılması 8-ci əsrdə Verdim müqabiləsi nəticəsində Fransa, İtaliya, Almaniya krallıqları yarandı deməli Nikosianın baş verməsi 532-ci il Justinianın dövrü səbəblərini, nəticələrini bilirsiniz, izah etməyə dəcoxdu. Karl Martelin ərəbləri məğlub etməsi 732-ci il Poati döyüşü, Klodviqin Soissons döyüşündə qalib gəlməsi, deməli Klodviqin Soissons döyüşünə 486-cı il. Deməli cavab 4 2 3 1. 4 2 daha doğrusu baxaq Karl Martel Poitiers döyüşü 732-ci il. Ə, deməli bura da doğru cavab ə, səhvən ə, oldu. Deməli necə olacaq? Sual 1486 4, -4 Nikosiyə yəni 132 42 Karl Martin Ərəbləri məğlub etməsi 732 və ə, Fransa krallığının yaradılması 843. 4 2 3 1. Doğru cavab. 55-ci testə baxaq. 19-cu əsrin 60-cı illərinə aid olanları müəyyən edin. Azərbaycanda məhkəmə islahatının keçirilməsi 1866-cı il, Abxazda birinci istiqlaal mübarizəsinin başa çatması ümumiyyətlə 1814 Gent müqaviləsi ilə 12-də başlamışdı dan bu Qafqaz canişinin yaranması 1844-83-cü ilə qədər. Deməli 2 4-ü 2 3-ün uyğun deyil. Avşın cənub ştatlarında quldarlığın ləğv edilməsi bu. Ümumiyyətlə azad olmaq haqqında bəyanatdan çox yuma söhbət gedir, yəni emansipasiyadan söhbət gedir. Bu da 1863-cü ilin yanvarında verilən qanunladı. 1 4 uyğundur. 2 3 isə uyğun deyil. Yəni cavab 1 4. 56-cı testə baxaq. Aşağıdakıların aid olduğu dövlətlərin arasını xəritədə müəyyən edin. 10-cu əsrin ikinci yarısında yaranmışdılar, sazlıqlar tərəfindən varlıqlarına son qoyulmuşdur. Ümumiyyətlə 10-cu əsrin ikinci yarısında yaranan şaddadlar və rəvvadatlardə 971 şaddadlar, 981 rəvvadatlar. Burada isə 3 Gəncə şaddadlan arası və 4 ə, deməli ə, uyğun gəlir. 4 isə uyğun gəlir. Ə, deməli rəvvadələrin m arasında çünki Rəvvadələr iki paytaxtda Ərdəbil idi. Yəni bəzən şagirdlər çaşa bilər. Təbriz götürürlər Urmiya gölünün yuxarısı. Amma nəzərə alaq ki, Rəvvadələr iki paytaxtda Ərdəbil idi. Yəni salarilərin var olması son qoyub yaranmışdı, sonra isə Təbrizə köçürüldü. Burada doğru cavab 3, 4 Rəvvadələr və Şəddadadılar. 57-ci testə baxaq. Uyğunluğunu müəyyən edin. Azərbaycan ordusunun burada apardığı uğurlu hərbi əməliyyatlardan söhbət gedir. Yəni 92-ci ilin yayında və 94-cü ilin yanvarında uğurlu hərbi əməliyyatlar. Deməli, ə, burada A, Ağdara rayonu 1-a uyğun gəlir. 1992-ci ilin yayında ə, iyulun 4-ündə Ağdara ordusu Ağdara ə, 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 ərazisi Azərbaycan ordusu tərəfindən azad olunur. Murovdağ ümumiyyətlə Murovdağ 1994-cü ildə, fevral ayında səf etmirəmsə, əməliyyat olur. Bu əməliyyatda Azərbaycan ordusu məğlubətə uğurur, səbəblərini də bilirsiz. Kəlbəcəz şəhəri ə, ümumiyyətlə ə, deməli 1992-ci ildə Azərbaycan ordusu 1992-ci iyunun sonlarında Azərbaycan ordusu Qarabağın bir çox ərazilərini azad edir, edir. Hətta Tərtər ağıl dərə və Kəlbəcə yoluna nəzarət ə, ələ keçdirir. Eyni zamanda 1994-cü ilin yanvarında da Dərir Cəbrayılla Kəlbəcərin ondan çox yaşaşmış, məsələn, Azadondur. Yəni bu o demək deyil ki, Cəbrayıl şəhəri azad olunmuşdur. Sadəcə bəzi əraziləri azad olunmuşdur. Burada C də rol oynamır, yəni B ilə C rol oynamır. Laçın rayonu, Laçın rayonu ümumiyyətlə 92-ci ildə may ayında Erməni yağmalar tərəfindən, udurlar tərəfindən zəbt olundu. Horadiz qəsəbəsində belə 1994-cü ilin yanvarında Oradis qəsəbəsi azad olundu. Yəni 1-ə A, 2-yə E variantı. Sualçıya testinə baxaq. Ümumiyyətlə elə də çətin deyil. Sadəcə əvvəlkilərə nisbətdə mən qədər çətinliyi var və oxuyaq, izahını verək. Manufaktura və aqrar iqtisadiyyatdan sənaye və maşınlarla istehsalın üstünlük təşkil etdiyi iqtisadiyyata keçid tarixdə sənaye inqilabı, yəni çevrə adlandırılmışdır. Təcrə oxuyuram. Manufaktura vaqrar iqtisadiyyatdan sənaye və maşınlarla istehsalın üstünlük təşkil etdiyi iqtisadiyyata keçid tarixdə sənaye inqilabı adlandırılmışdır. Bu proses İngiltərədə ortaya çıxmış və buradan bütün dünyaya yayılmışdır. Bir çox amillərlə bərabər İngiltərən dəmir filiz və kömür kimi xammal ehtiyatları ilə zəngin olması, savadlıq səviyyəsinin yüksək olması bu ölkədə sənayiqilabı prosesində mühüm rol oynamışdır. Qərbi Avropa və Şimali Amerika iqtisadiyatındakı köklü dəyişikliklərin baş verdiyi bu dövür 1760-1840-cı illəri əhatə edir. Keçə görə burada suallar necə qurulub? 58-ci test. Mənbədə qeyd olunan tarixi proseslə bağlı ortaya çıxan texnoloji yeniliklərdən bir nümunə yazın. Bir neçə nümunə yazmaq olar. Məsələn, 1771-ci ildə Richard Arkwright dözgahın su çaxının köməyi ilə hərəkət gətirmək üçün daha doğrusu bununla nail oldu və buna muvafiqdə ilk deməli məhsul inşa edildi və ilk fabrik şəhər salındı. Bunu götürmək olar. Sonra Əhm, deməli, James Wattın buxar maşınını 1764-cü ildə ixtira etməsi və sair, yəni bir neçə nümunə yazsaq kifayət edər, hətta bir nümunə də. Belə də ki, yazıda bir nümunə soruşur. 19-cu testə baxaq. Almaniyada sənaye çevrilişinin mənbədə göstərilən tarixdən daha gec baş verməsin siyasi səbəbini yazın. Ümumiyyətlə dərslikdə belə bir cümlə var yazır ki, 19-cu əsrin 1-ci yarısında Almaniyanın Fransa və İngiltərədən geri qalmasının səbəbi ölkədə siyasi dağınıqlığın mövcud olması idi. Eyni zamanda da Fransa-Prussiya müharibələri düzdür, fəyad dağınıqlığı da olub, bunlar daxili səbəbdir, həm də siyasi səbəblərdir. Əsasən də Fransa ilə Prus arasında olan müharibələr. Belə də ki, Almaniya hələ də 19-cu əsrin 2-ci yarısına qədər vahid dövlət anında birləşdirilməmişdi. Yalnız 1871-ci ildə birləşdirildi. Bu da, yəni kapitalizm inkişafına şərait yaratdı, sənaye çevrişinin şərtlərini ortaya qoydu. 19-du cavab belə və nihayet sonuncu ə, test. Sənaye çevrişinin İngiltərədə başlamasına zəmin yaradan və mənbədə qeyd olunmayan amillərdən ikisini yazın. İlk öncə mənbəyə baxaq. Mənbədə orada ikisini yazır. Azad işçi qüvvəsinin çoxalması, zəngin, ə, deməli, üzr istəyirəm. İncil tərənin dəmir filizi və kömür kimi xammal ehtiyatları ilə zəngin olması, baxın, bir mənbədə var. Bir də ölkədə savadlıq səviyyəsinin yüksək olması, bunlar iki səbəbdir. Amma mənbədə olmayanları deyirsə, biz həmən bir neçəsini deyə bilərik. Məsəl üçün, azad işçi qüvvəsinin çoxalması, azad işçi qüvvəsinin çoxalması nəyə şərait yaradır? Zəngin kapitalın yığılması. Eyni zamanda daxili bazarda satış üçün istehsal mallarına tələbatın artması. Yəni ki, istehsal maliyyətini artması da bu ə, mənbədə olmayan ə, olmayanlara aiddir, amillərdir, bunu da qeyd edə bilərik. Bu qədər hər bir abonentə uğurlar, təşəkkürlər və kanalımıza abunə olmağı da unutmayın.